Qarabağ İqtisadi Rayonu ərazisindəki qızıl mədənlərinə monitoring məqsədi ilə səfər edən Azərbaycanlı mütəxəssislərin normal fəaliyyəti üçün şərait yaradılmasını təmin etmək yerinə sülhməramlı kontingent yerli erməni sakinlərin prosesə mane olmasını kənardan müşahidə edib. Təbii ki, qeyri-qanuni dəstələrin sülhməramların icazəsi olmadan yolu kəsməyi bir o qədər də inandırıcı görünmür. Görünür, bəzi dairələri öz suveren hüquqlar çərçivəsində ölkəmizin attığı addımları qəbul edə bilmir və prosesin növbəti mərhələsindən çəkinirlər. Rusiya sülhməramlılarının müşayiəti ilə Qızılbulaq və Dəmirli yataqlarına səfər edən Azərbaycanlı mütəxəssislərdən ibarət monitoring qrupu hər iki istiqamətdə təxribatla üzləşib. Mütəxəssislərin həmin əraziyə girişinə erməni dəstələri, həmçinin özünü qondarma rejimi səlahiyyətlisi qismində təqdim edən Ruben Vardanyanın başçılıq etdiyi qrup mane olub. Rusiya sülhməramlılarının komandanı Andrey Volkovla Rusiya vətəndaşı Ruben Vardanyanın qabaqçadan hazırladığı ssenari səhnədə icra edilərkən, sülhməramlılar kənardan seyirci qismində sadəcə olaraq tamaşa ediblər. Qarabağ xüsusi təyinatla yerləşdirilmiş bir kriminal ünsürlə, ki Azərbaycan tərəfi elan etmişdi ki, onunla heç bir təmasa çıxmayacaq, amma Azərbaycanı məhz Vardanyanla təmasa çıxmağa məcbur etməyə çalışırlar və bu yüzdən də məhz Azərbaycan dövlət qurumlarının Qarabağda monitoring aparması ilə bağlı onların hərəkətlərinin trayektoriyası haqqında məlumatları məhz Vardanyan və onun dəstəsinə, həmçinin Balasanyan və onun dəstəsinə Rusiya sülhməramları ötürmüşdü. Azərbaycan tərəfindən tərtib olunan monitoring qrupunun işinə mane olan qüvvələr əslində regionda gedən proseslərin müsbət nəticə verdiyindən narahat olurlar. Biz dəfələrlə demişik ki, Rusiya sülhməramların müvəqqəti nəzarət etdiyi ərazilərdə gedən bütün proseslər konservasiya yox, transformasiya uğurlamalıdır. Yəni bu region tədricən Azərbaycana inteqrasiya olunmalıdır. Məsələnin digər bir tərəfi də monitoring missiyasının fəaliyyətinə mane olmaqla Qarabağ İqtisadi Rayonunda həyata keçirilən ifrat talancılığın ört-basdır edilməsidir. Əslində bu, indi başlanan proses deyil. Hələ işğalın mövcud olduğu 30 il ərzində Ermənistan Qarabağ və Şərqi Zəngəzur İqtisadi Rayonlarının yeraltı yerüstü sərvətlərini barbarcasına talayıb, xarici şirkətləri qanunsuz şəkildə bölgəyə cəlb edib. Bu şirkətlər arasında 2001-ci ildə Base Metal şirkətini təsis edən Valex Group ön sıralarda yer alır. Qeyd edək ki, İsveçrədə qeydiyyatdan keçən şirkəti erməni biznesmen Valeri Meclumyan təsis edib. 2019-cu ilin biz ən son büdcəsinə nəzər yetirdikdə görürük ki, bəli, ən son illərdə, yəni 2017-18-19-cu illərdə separatçıların büdcəsinə ən çox maliyyə göndərən Valex Group tərəfindən Azərbaycan sərvətlərinin istismarı nəticəsində baş veribdir. Həm Volkov, həm də ki, Vardanyan, Valex Group tərəfindən şapka alır. Görünür, Rusiya sülhməramlıları regionda xoşagəlməz abhavanın uzadılmasında maraqlıdır. Əks halda qanunsuz erməni dəstələrinin Rusiya əskərinin arxasında gizlənərək, Xankəndinin bir addımlığındakı Azərbaycan hərbçilərinə atəş açmasının, Azərbaycanı məxsus toponimlərin uydurma erməni adları ilə dəyişdirilməsinin, xəritələrin təhrif olunmasının başqa açıqlaması yoxdur. Rusiya sülhməramlarının Azərbaycan torpaqlarında müvəqqəti yerləşdiyi ilk günün onların fəaliyyətinin ümumilikdə sülhməramlığın beynəlxalq standartlarına uyğun gəlməməsi ilə bağlı çoxlu narahatlıqlar vardır. Sonrakı mərhələlərdə Rusiya sülhməramlıları ümumilikdə sülhməramlı missiyanın fəaliyyətinə aid olmayan addımlar atmaya başladılar. Məsələn, Qarabağda siyasi quruculuqda iştirak etməyə başladılar, Qarabağda iqtisadi talanlara göz yummağa başladılar və s. Həm Ermənistan rəhbərliyinin, həm də Qarabağdakı separatçı törtöküntülərin hazırda yeganə məqsədi Qarabağdakı Rusiya sülhməramlılarının mandatını uzatmaqdır. Hətta Ermənistanın baş naziri Nikol Paşinyan da son 2 ildə sülhməramlı missiyaya uyğun gəlməyən fəaliyyətlə məşğul olan Rusiya sülhməramlılarının mandatının qeyri-müəyyən müddət uzadılmasında maraqlı olduqlarını açıq şəkildə bəyan edir. Amma yəqin ki, rəsmi Bakı Azərbaycan ictimaiyyətinin etimadını gündən-günə itirən sülhməramlıların mandatının uzadılması məsələsini fərqli aspektlərdən qiymətləndirəcək. Pərvin Muradzadə, Cavidan İlhamoğlu, ATV Xəbər.